Prezident İlham Əliyev uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2025-ci illər üçün fəaliyyət planının təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamə əsasən, uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2025-ci illər üzrə fəaliyyət planı təsdiq edilir. Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi bu sərəncamın birinci hissəsi ilə təsdiq edilmiş fəaliyyət planında nəzərdə tutulmuş tədbirlərin icrasını əlaqələndirməlidir. Həmin fəaliyyət planında nəzərdə tutulmuş tədbirlərin icrasının gedişi barədə ildə bir dəfə Azərbaycan Respublikasının prezidentinə məlumat verməlidir. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.